2023-cü il üçün vergi məcəlləsində nəzərdə tutulan dəyişikliklərdən biri də ictimai və sosial məqsədlər üçün yaradılmış fondlara dəstək verən müəssisələrə vergi güzəştləri ilə bağlıdır. Belə ki, dəyişiklikdə vergi məcəlləsində müəyyən edilmiş güzəştin paylarının 51 və daha artıq faizi birbaşa və ya dolayısı ilə dövlətə məxsus olan hüquqi şəxslərə də şamil edilməsi, eyni zamanda bu güzəştin tətbiqi məqsədi ilə prezident tərəfindən ictimai və sosial məqsədlər üçün yaradılan fondların siyasətinin müəyyən edilməsi nəzərdə tutulur. Məlum olduğu kimi, ölkəmizdə elm, təhsil, mədəniyyət, tibb və idmanın inkişaf etdirilməsi üçün bir sıra vergi güzəştləri müəyyən edilmişdir. Belə ki, vergi ödəyiciləri tərəfindən Nazirlər Kabinetinin müəyyən etdiyi meyarlara cavab verən elm, təhsil, səhiyyə, idman və mədəniyyət sahəsində fəaliyyət göstərən müəssisə, idarə və təşkilatlara köçürülən və hesabət ilinin mənfəətinin 10%-dən çox olmayan hissəsi 2019-cu il 1 yanvar tarixindən 10 il müddətinə mənfəət vergisindən azad edilmişdir. Daha sonra güzəştin dairəsi daha da genişləndirilmiş Əlavə olaraq vergi ödəyicisinin hesabat ilinin mənfəətinin 10%-dən çox olmayan hissəsinin ictimai və sosial məqsədlər üçün yaradılmış fondlara köçürülən hissəsi də 2021-ci il 1 yanvar tarixindən etibarə 8 il müddətinə vergidən azad edilmişdi. Bununla belə qeyd olunan istiqamətdə vergi gözləştirinin əhatə dairəsinin genişləndirilməsi və sosial korporativ məsuliyyət çərçivəsində dövət müəssəsləri tərəfindən çəkilən belə xərclərin vergi yutma məqsədləri üçün nəzərə alınması məqsədi ilə paylarının, səhmlərinin 51 və ya daha artıq faizi birbaşa və ya dolayısı ilə dövlətə məxsus olan hüquqi şəxslərdə bu düzəlişin tətbiqi nəzərdə tutulmuşdur. Sözü gedən dəyişiklik dövlətə məxsus olan hüquqi şəxslərin də sosial istiqamətlərdə maliyyə yardımının edilməsində maraqlı olmasına və eyni zamanda həmin sahələrin maddi gəlirlərinin artmasına səbəb olacaqdır. DEA bir dəyişiklik ictimai və sosial məqsədlər üçün yaradılan fondlarla bağlıdır. Belə ki, hazırda yalnız prezident tərəfindən yaradılan fondlara edilən köçürmələr vergidən azaddır. Qanunvericiliyə edilmiş dəyişikliklə ölkə başçısının müvafiq qərarı ilə yaradılmayan, lakin müəyyən ediləcək siyahı üzrə ictimai və sosial məqsədli bir sıra digər fondlara da edilən ödənişlərə də yüzə iş tətbiq olunub.